Fransız yazıçısı Alexander Dumas 1858-ci ilin ikinci yarısından 1859-cu ilin əvvəlinə kimi Qafqazda daxil olmaqla Rusiya imperiyasının ərazisində olmuşdu. Səyahətinə Peterburqdan başlayan Dumas daha sonra Moskva, Kazan, Saratov və Həştərxandan keçməklə Qafqaza gəlmiş, orada bir sıra Azərbaycan şəhərlərində, o cümlədən Dərbənd, Quba, Bakı, Şamaxı və Nuxada olmuşdu. Səyahətini başa vuran Dumas ölkəsinə qayıtdıqdan sonra iri həcmli Qafqaz əsərini qələmə alır. Dumas həmin Qafqaz əsərində yazır ki, Azərbaycanda olarkən bizi Şeyx Şamilə əsir düşmüş 40-45 yaşlarında fransızca çox gözəl danışa bilən bir rus zabit ilə tanış etdilər. Zabit əsirlikdə olduğu 5 ay ərzində demək olar ki, Şamilə həftədə 2 dəfə görürmüş. Zabit Dumas ilə Şamillə bağlı maraqlı bir əhvalat danışıb. Zabitin danışdığı həmin əhvalatı təqdim edirik. Hal-hazırda Şamilin 56-58 yaşı olar. Dövlət qeydiyyatından keçməyən, doğum haqqında şəhadət nəməsi olmayan, yaşını yadda qalan hadisələrə əsasən təxmini təyin edən bütün müsəlmanlar kimi, Şamil də dəqiq yaşını doğru dürüst bilmir. Görünüşünə görə ona ancaq 40 yaş vermək olar. O uca boy, xoş xasiyyət, sakit, ciddi, ancaq biraz da qəmgin görünüşlü insandır. Üzünün cizgiləri onun qətiyyətli adam olduğunu biruzə verir. Solğun sifətində qara qaşları diqqəti cəlb edir. Qara qonur gözlərini dincinə alan şirin gözləri kimi həmişə şərqli sayağı yarı yumru saxlayır. Səliqəli, kürən saqqallı, al çəhrayı dodaqlarının arasında muncuq kimi düzülmüş ağ və xırda iti dişləri var. Çox fikir verdiyi əlləri balaca və ağ, yerişi asta və ötkəmdir. İlk baxışdan olaya qətli, yalnız əmr etmək üçün doğulmuş bir adam təsir bağışlayır. Əynindəki sadə geyimi ləzgi mahudundan tikilmiş ağ, yaxud yaşıl çərkəzi çuxadan, qar kimi ağ apaq tükülü qoyun dərisindən olan papaqdan ibarətdir. Papağın arxasından ağ ipək çalma sallanır. Papağın ortası yuxarıda qara qotazı olan qırmızı mahuddan tikilmişdir. Ayağına dar boğazlıqlar taxır. Qırmızı sarı rəngli çəkmə geyir. Bərk soyuqlar düşəndə bu geyimin üstündən çiyinlə tünt moruğu rəngli bir kürk də atır. Hər cümə günü günorta o təntənəli şəkildə məscidə yollanır, ağ və ya yaşıl paltarda ibadət edir, qalan vaxtlarda isə o adi paltarda olur. O at belində dik dayanır. Ən cəsur atlıların gözünü qaraldan keçilməz yolları çox asanlıqla keçir. Döyüşə gedərkən o özü ilə xəncər, qılınc, doldurulmuş iki tapanca və tüfək götürür. Həmişə onun sağında və solunda iki mürid olur. Hər biri iki tapanca və bir tüfənk ilə silahlanır. Əgər bu iki müriddən birini öldürsələr, dərhal onun yerini başqa birisi tutur. Şamil qəlbi təmiz, adət ənənələrinə son dərəcə bağlı adamdır. Başqalarının nacizliyinə dözməz və günahkarı dərhal cəzalandırardı. Onun bu xasiyyətini indi söyləyəcəyimiz hadisə bir daha təsdiq edir. Demək, dul, övladsız, eyni zamanda davranışlarında özünü çox sərbəst aparan bir qadın onunla evlənəcəyinə söz verən bir ləzgi ilə gəzirmiş. Qadın ləzgidən hamilə qalır. Bu əhvalatdan xəbər tutan Şamil hadisəni yerli yataqlı öyrənir və onların hər ikisinin boynunu vurdurur. Aleksandr Dumas Qafqaz əsərində onu da yazır ki, mən Qafqaz qubernatoru Knyaz Baryatinskin evində onların başlarının kəsildiyi baltanı gördüm. Bu balta qənimət kimi son döyüşlərin birində ələ keçirilmişdir.